Sentyabrın 12-sində Bakıda müasir müharibə metodları və təhlükəsizlik çağırışları mövzusunda konfrans keçirildi. Konfransda Azərbaycanın Müdafiə Sənayesi Naziri Yavər Cəmalov çıxış eləyərək bildirdi ki, Respublikamızın son illər beynəlxalq aləmdə qazandığı uğurlar onu deməyə əsas verir ki, artıq Azərbaycan bütün sahələrdə davamlı inkişafa nail olub. Bakıda keçirilən beynəlxalq sərgidə dünyanın 34 ölkəsindən 200-dən çox şirkət və rəsmi heyət iştirak edir. Sərgidə xeyli sayda ölkələrin şirkət və özəl qurumlarının iştirak etməsi onu göstərir ki, 2005-ci ildən fəaliyyət göstərən Müdafiə Sənayesi Nazirliyi qısa müddətdə hərbi texnika əməkdaşlıq sahəsində böyük uğurlar qazanıb. Nazir diqqətə çatdırdı ki, ümummilli lider Heydər Əliyevin qurduğu müasir Azərbaycan Respublikası müstəqilliyini əldə etdiyi illərdən bugünədək uğurlu inkişaf yolu keçib. Xüsusilə son dövrlərdə Azərbaycan Prezidenti İlham Əliyevin uğurlu daxili və xarici siyasəti nəticəsində respublikada siyasi, iqtisadi və hərbi sahədə böyük uğurlar əldə edilib. Nazir vurğuladı ki, Ermənistanın hərbi təcavüzü nəticəsində Azərbaycan ərazilərinin 20% işğal olunub. 1 milyondan çox soydaşımız qaçqın və məcburi köçkün vəziyyətinə düşüb. Respublikamızın müharibə şəraitində olması nəzərə alınaraq, Azərbaycanın müdafiə qüdrətinin möhkəmləndirilməsi məqsədi ilə həyata keçirilən mühüm tədbirlərdən biri məhz Müdafiə Sənayesi Nazirliyinin yaradılması olub. Nazirliyin tabeliyinə verilmiş müdafiə sənayesi müəssisələrinin yenidən qurulması istiqamətində əməli işlər görülüb. ADEX 2014 sərgisinin dünyada sülhə və əməkdaşlığa xidmət edəcəyini deyən Yavər Cəmalov bildirdi ki, 2016-cı ildə 2-ci Azərbaycan beynəlxalq müdafiə sənayesi sərgisi keçiriləcək. Konfransda çıxış edən Türkiyə Respublikası Müdafiə Sənayesi Müstəşarı İsmail Dəmir bildirdi ki, Türkiyə ilə Azərbaycan arasında əlaqələr yüksək səviyyədədir. O qeyd etdi ki, Türkiyədə hava qüvvələri, donanma, quru qoşunları sayəsində daha çox inkişaf platformaları yaradılıb, yeni məhsullar istehsal edilir, həmçinin elmi tədqiqat sahələri inkişaf edir. Daha sonra məruzələr dinlənildi və fikir mübadiləsi aparıldı. Dünyada baş verən münaqişələrdən və təhlükəsizlik məsələlərindən söz açıldı. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll edilməsi qeyd olundu. Konfransda Azərbaycanın Müdafiə Sənayesi Nazirliyinin hazırladığı film nümayiş etdirildi. Sevinç İskəndərova, Məhərrəm Əlioğlu, Vüsal Vidadioğlu, Arzum Nuruşzadə, Azərtac.